Ayfer Bey, gəlin elə Türkiyə mövzusuyla başlayaq söhbətimizə. Fidan artıq qeyd elədi, Türkiyədən quraqlığa davamlı sortlar alınacaq, arpa toxum növlərinin alınması və digər toxumların alınması gözlənilir. Hansı ki, maraqlı məqam odur ki, məhz həmin növlər Azərbaycan iqliminə, Azərbaycan torpağına uyğunlaşa biləcək, yoxsa yox? Çox sağ olun. Bildiyimiz kimi Azərbaycan ilə Türkiyə arasında bütün sahələrdə olduğu kimi kənd təsərrüfatı sahəsində də əməkdaşlıq müvəffəqiyyətlə davam edir. Mən sizə bildirmək istəyirəm ki, Türkiyədə TÜSİAV deyilən bir toxumçular ad birliyi var ki, Türkiyənin toxumçuların 80%-ni öz ətrafında birləşdirir. Və biz assosiasiya olaraq onları hələ biz 2011-ci ildə Azərbaycana dəvət etdik. Onlardan 40 nəfər böyük bir nümayəndə etdilə Azərbaycana gəldilər və Azərbaycan Toxumçular Assosiasiyası ilə onlar arasında, TÜSİAV arasında çox gözəl bir əməkdaşlıqla memorandum da imzalandı və şərait yaratdıq ki, bizim toxumçularla o Türkiyənin toxumçuları onlar tək bətək görüşsünlər və bir-birlərinə özlərinin istehsalla bağlı məlumatlar versinlər və təbii ki, bizim əsas orada qayəmiz bundan ibarət idi ki, həmin sizin bu verdiyiniz sualla əlaqədar Türkiyənin ən gözəl sortları, ən məhsuldar, yəni quraqlığa davamlı, xəstəliyə davamlı və məhsuldar olan, çox məhsuldar olan sortlarını Azərbaycanda gətirib əkək ki, Azərbaycanda yüksək məhsullara nail olaq. Hələ bu 2011-ci ilin iyul ayının 6-sında bu memorandum imzalanmışdı və o vaxtdan indiyənə kimi də bu əməkdaşlıq davam edir. Bizim yerli irəlidə gedən qabaqçı toxumçularımız onlardan ən yaxşı toxumlarını, təbii ki, xəstəliyə və quraqlı davamlı toxumlarını Azərbaycana gətirirlər və o özünü yaxşı göstərirsə, artıq onu kütləvi sürətdə gətirib Azərbaycanda, Azərbaycan toxumçularına, fermerlərinə verirlər ki, məhsulların yüksək olsun və bunun nəticəsində də Respublikamızın məhsullarını, yüksək məhsullarını nail ola bilək. Əgər sözü gedən toxum sortları Azərbaycanda yüksək effekt verərsə, ərazinin daha da genişləndirilməsi və həmin toxum sortlarının daha geniş ərazilərdə əkilməsi planda var, yoxsa yox? Bəli, əlbəttə ki, biz bilirik ki, Türkiyə toxumçuluq sahəsində çox irəlidə gedib və dünyada artıq öz sözünü demiş toxumçuluq sahəsində bir dövlətdir və onların çox gözəl quraqlığa davamlı sortları vardır ki, mən bunlardan istərdim bir neçəsini sadalayım. Yəni, buğda sortlarından mən istəyərdim ki, hansı ki, Azərbaycanın iqliminə uyğun gələn sortlar və Azərbaycan şəraitində də yüksək məhsuldur. Mən istəyirəm, iqliminə ancaq o sortların mən adını çəkim. Bayraqdar 2000 sortu var ki, buğda sortlarına, çox gözəl sortdur. Sönməz 2001 sortu var ki, bu da çox gözəldir məhsullar ona görə. Bundan əlavə Qualiti sortu var, Yönən sortu var, Dağdaş sortu var ki, bunlar da əsasən dağlıq və dəmiyə yerlərdə nəzərdə tuturum. Yəni, orada çox gözəl effekt verir. Arpa toxumlarına isə mən istərdim ki, İdra sortunu xüsusilə vurulayım. Bundan əlavə, deməli, idrə sortundan başqa, deməli, maksim sortu da vardır ki, bu da özünü çox göstərmişdir. Qardalı toxumlarına isə mən istəyərdim ki, kam sortunu qeyd edeyim, larca sortunu qeyd edeyim, may və dekan sortlarını qeyd edeyim ki, bunlar özlərini artıq məhsullarlıq nöqtəyi nəzərdə özlərini göstərmişlər və artıq Azərbaycanda bunlar sort sınaq məntəqələrində artıq sınaqdan çıxmış və bundan sonra dövlət reyestri kitabına qeydiyyata düşmüşdür və bunların artıq kütləvi surətdə Azərbaycana gətirməyində heç bir maniyyə yoxdur və onları gətirib, çünki bunlar artıq sort sınaqda qeydiyyatdan keçibdir bunlar və bunları gətirib, təbii ki, Azərbaycanda biz kütləvi surətdə yaymağı çalışırıq ki, yerli toxumçular və eyni zamanda fermerlər, əkinçilər bizdən çox razı qalsınlar bu əkdiyi toxumlardan. Burada bir vacib məsələ də var. Toxumçuluqda məhsuldarlığın keyfiyyətini, daha məhsuldar olmasını istəyiriksə, onda sertifikatlaşdırmanı da, toxumların sertifikatlaşdırılmasını da xüsusilə vurgulamalıyıq. Bir neçə dəfə danışmışıq sizinlə, üstündən bir xeyli vaxt keçib. Azərbaycanda toxumların sertifikatlaşdırılması ilə bağlı vəziyyət necədir? Bəli, təbii ki, Azərbaycanda toxumçuluqda məhsulları artırmaq üçün birinci növbədə keyfiyyətli toxumların sertifikatlaşdırılması ən vacib faktorlardan biridir.
Və əsasən onu da qeyd etmək istərdim ki, artıq bir neçə ildir ki, Kənd Sərvəti Nazirliyin nəzdində Aqrar Xidmətlər Agentliyi ilə FAO arasında artıq əməkdaşlıq davam edir və FAO bildiyimiz kimi, yəni BMT-nin Ərzaq və Kənd Sərvəti Təşkilatı deməkdir və bunların tələbi əsasən nədir? Bunların tələbi əsasən odur ki, deməli, Aqrar Xidmətlər Agentliyinin bilavəsitə tərkibində olan toxum, agrokimyəvi laboratoriya və sertifikasiya idarəsinin sertifikatlaşdırma xidməti daha da təkmilləşsin ki, ölkədə məhsullara nail ola bilək. Bir mənalı olaraq onların tələbi budur və hal-hazırda Aqrar Xidmətlər Agentliyi buna çox sərt şəkildə nəzarət edir. Bir mənalı olaraq ən keyfiyyətli toxumlara onlar sertifikatlaşdırmasını deməli, tövsiyə edirlər ki, yalnız ən keyfiyyətli toxumlar sertifikatlaşmalıdır ki və bunun nəticəsində də yüksək məhsullarlığı ala bilək. Təbiidir ki, əsas qayada ondan ibarətdir ki, hər bir dövlətdə olduğu kimi Azərbaycan dövlətlə özünün heç olmasa biz düzdür tam təmin edə bilmirik. Heç olmasa 80% öz toxumu olan tələbatımızı təmin edə bilək. Afər bəy, işğaldan azad edilən ərazilərin potensialından da istifadə edəcəyik və ümumiyyətlə bilmək istərdik bir araşdırma əlimizdə varmı ki, işğaldan azad edilən ərazilər bizi toxumla, buğdayla nə qədər təmin edə bilər? Təbiidir ki, biz Dağlıq Qarabağ qayıdandan sonra artıq orada bizim dövlətimiz tərəfindən kənd sərvəti sahəsində çox böyük işlər görülür. Təbiidir ki, ən başlıcası birinci növbədə oradan tam istifadə edib yüksək nəticə almaq üçün birinci növbədə kənd sərvəti sahəsinin infrastrukturu bərpa edilməlidir. Yəni, həmin torpaqlarda irrigasiya işləri, melorasiya işləri orada qurulmalıdır və eyni zamanda kollektor drenaj sistemləri qurulmalıdır və orada həmin torpaqlar, yəni uzun müddətdir ki, artıq belə deyək ki, ermənilər orada cəmisi hadisə 100 min hektarından istifadə ediblər. Amma orada Sovet dövründən bizə məlumdur ki, orada 200 min hektardan artıq torpaqdan istifadə edilirdi. Yəni, burada artıq 100 min hektar kənarda qalıb, yəni 30 ildir əkilmir və bunun nəticəsində də həmin torpaqlar eroziyaya məruz qalırlar və ona görə də həmin torpaqların birinci növbədə deməli, mümitləşməsi üçün çox böyük işlər görülməlidir. Yəni, orada eroziya əgər baş verirsə, eroziya varsa deməli, orada şoranlaşma da vardır. Həmin torpaqların üstü artıq şoranlığa meyilli, şoranlığa uyğun bitkilərə örtülmüşdür və bunlar artıq demək olar ki, yararsız torpaqlardır. Və bunlar təbii ki, dövlət səviyyəsində artıq böyük tədbirlər görülür. Birinci növbədə, bayaq dediyim kimi, infrastruktur bərpa olunandan sonra deməli, şoranlığı aradan qaldırmaq üçün deməli, gips əsas şoranlığı qaldırmaq üçün çox böyük rol oynayır. Yəni, gips səpilməlidir ora. Bayaq dediyim kimi, kollektor drenaj sistemləri qurulandan sonra artıq orada əkinlər aparmaq olar. Hal-hazırda mən deyərdim ki, 2021-2022-ci əkin ili üçün Dağlıq Qarabağımızda təxminən 40 min hektar civarında əkin əkilmişdir, yəni taxıl bitkiləri əkilmişdir. Və əgər belə fikirləşirik ki, digər sahələr də minalardan tam təmizləndikdən sonra, yəni bu il üçün haradasa bir 10-15 min hektardan yana artıra bilərik. Mən bir şey də qeyd etmək istərdim ki, deməli, ermənilər Dağlıq Qarabağda onların, ümumiyyətlə, Ermənistanın ümumi taxıla olan ehtiyatı 190 min tondur. Bunun 90 min tonunu onlar Dağlıq Qarabağdan aparırlar. Və təbii ki, biz innovativ texnologiyalardan istifadə edərək, digər o eroziya qalan torpaqların hamısını da mümbit hala gətirəndən sonra belə fikirləşirik ki, orada artıq biz yüksək məhsullara nail olacaq və Azərbaycanın ümumi əkininin 7-8%-ə qədərini biz belə fikirləşirik ki, oradan təmin edə biləcəyik. Məsələn, biz indi Türkiyədən gətirilən toxum növlərindən, arpa növlərindən danışmırıqmı? Onlardan hansınınsa Qarabağ ərazisində əkinə yararlı yerlərdə əkilməsi planlaşdırılırmı? Təbii ki, təbii ki.
Veya həmin o toxumlar uyğundur mu Qarabağ torpağına? Bəli, bəli. Deməli, biz de, məlumat üçün bildirim ki, Azərbaycanda bir neçə yerlərdə sort regionlarımızda bir neçə sort sınaq məntəqələri vardır ki, bu sort həmin bəzi rayonların sort sınaq məntəqələrində olan iqlimləri, iqlimi həmin Qarabağımızın iqliminə tam uyğundur və əgər orada bu qeydətdən keçib özünü yaxşı göstərmişsə, deməli Dağlıq Qarabağ üçün də bu yararlıdır və istifadə təbii ki orada labid olacaqdır. Təbii ki orada da biz Dağlıq Qarabağda da artıq bunları geniş formatda biz aparıb orada əkəcəyik və bunun nəticəsində də belə fikirləşirəm ki Ərzaq Tərkəzi proqramına Dağlıq Qarabağ torpağının əkilməsi öz tövbəsini verəcəkdir. Afər bəy, Azadovun ərazilərdə mümbüt torpaqlar var, amma uzun müddətli işğal dövründə orada torpaqlarımız eroziyaya uğrayıb həm də. Həmin torpaqların yenidən dirçəldilməsi lazımdır. Bunun üçün hansı addımlar atılır və bərpa işləri hansı formada baş verməlidir? Deməli, bayaqlar ki, mən qeyd etdiyim kimi, birinci növbədə bir daha qeyd edim ki, yəni kənd təsərrüfatının infrastrukturası bərpa olunmalıdır. Və orada artıq uzun müddət istifadəsi qalanda torpaq, yəni o artıq tam yararsız vəziyyətə düşür. Yararsız vəziyyətə düşür, şoranlaşma baş verir və artıq torpaq, hətta ən mümbit sahə uzun müddət qalanda belə, orada da artıq o həmin torpaq illər keçdikcə tam yararsız vəziyyətə düşür. Və bunun üçün dövlət səviyyəsində çox böyük işlər görülür. Dövlət proqramı artıq qəbul olunmuşdur. Yəni, hörmətli prezidentimizin bilavasitə rəhbərliyi altında. Və hal-hazırda orada çox böyük işlər gedir bu sahədə. Və düşünürəm ki, yaxın bir neçə ildə artıq biz Sovet dönəmində olduğumuz vəziyyəti qayıdacaq və Sovetlər dönəmində olan məhsuldarlığı biz Dağlıq Qarabağdan biz ala biləcəyik. Afər bəy, çox sağ olun. Uğurlar arzulayırıq. Və düşünürük ki, fərqli, məsəl üçün, Qarabağ torpaqlarında əkilən toxumlarla bağlı fərqli mövzuları biz sizinlə növbəti dəfə müzakirə edəcəyik. Çox üzr istəyirəm, bircə kəlmə istəyirdim, əlavə edim. Burada Fidan xanımın sualına mən əlavə olaraq onu demək istəyərdim ki, yəni həmin torpaqlardan təkcə, belə deyək, buğda, arpadan toxumu almaq üçün, yaxud əkin üçün istifadə olunmur. Belə deyək ki, Dağlıq Qarabağ qayıdandan sonra bir neçə regionlar var ki, yəni tutaq ki, məsəl üçün, götürək Laçın, Kəlbəcər, Qubadlı. Yəni, bu zona heyvandar üçün çox spesifik bir sahədir. Yəni, orada biz heyvandarlığın çox böyük inkişafına nail ola bilərik. Nəzərə alsaq ki, bizim ətə olan tələbatımız ildə 35 min tondur idxalımızı nəzərdə tuturam. Artıq Kənd Təsərrüfatı Nazirliyi tərəfindən proqnoz verilib ki, artıq oradan bir il ərzində 45 min ton biz ət alacaq ki, bu da artıq bizim bu importu əvəzləməyə imkan verəcəkdir. Digər sahədən, digər tərəfdə rayonlarda göstərək, Cəbrayıl, Zəngilan, Ağdam, digər rayonlarda nəzər alanda, həmin rayonlarda üzümçülüyü daha çox inkişaf elətirmək olar, pambıçılığı inkişaf elətirmək olar. Yəni, çox böyük potensialı var da düşünürəm ki, bundan çox böyük fayda götürəcək dövlətimiz və xalqımız.